Qızlar, çox istədiniz, qərar verdim ki, sizin üçün bir makyaj videosu çəkim. Bugünkü bütün makyaj məhsullarım yalnızca Crowline olacaq. Demək qızlar, ilk öncə makyajıma qaşlarımı doldurmaqla başlayıram. Bu qaşımı doldurmuşam, görürsünüz. Bu qaşımı isə yox. Burada aradakı boşluqlar var. Onu da Crowline'ın, baxın, bu uzun illərdir istifadə etdiyim qaş paleti ilə edəcəm. Gün boyunca axmayan və çox gözəl pigmenti olan bir qaş paletidir. Crowline'ın belə bir ten paleti var məndə. Baxın, belə bir. Həm bunu artıq bitirmişəm. Konsiler vurmağa ehtiyac olmur. Baxın, bu ağ rəng ən sevdiyim ağlardandır. Pigmentə baxın. Konsiler falan yox da. Bu tondan istifadə edəcəm qızlar. Pigmentləri möhtəşəm. Rəngin bir tık tündü olan burada. Bundan bir balaca götürürəm və yalnızca bu hissəyə, yəni qaş altına qaldırmadan ancaq bu hissəyə istifadə edirəm. Mən deyirəm kosmetoloqda olmuşam və bu hissələrimdə göylər var. Mənim 2 dənə belə korrektorum var. İlk öncə bu rəngdən bura əlavə edəcəm. Digər rəngi götürürəm. Üzərindən keçirəm. Sponjla belə yavaş-yavaş kənarlarından keçirəm. Mənim əslində Crowline'dan bir neçə tonal kremlərim var. Bunların hamısı möhtəşəmdir. Niyə? Öncəliklə yağlı dərilər yalnızca bunu istifadə etməlidir. Bu HD-dir. Əgər üzünüzdə tonalinin axmağını istəmirsinizsə, telefonla danışanda, telefonu yerə qoyanda, ekranda tonalini görmək istəmirsinizsə, o zaman yalnızca Crowline'ın, yəni məndə hər zaman tünd rəngləri olur, baxa bilərsiniz. Amma birdən ağ olaram da, ona görə zapasda ağım da olur. Hani o bayaqki göy? Fırçayla istəyirəm elə üzümdən keçim. Qızlar, üzümdə bir dənə, boğazımda bir dənə göy qalmalı. Görürsünüz necə gözəl örtdü. Bu yeni kontur paletidir Crowline'ın. Məndəki nömrəsi D35'dir. Çox gözəldir bu. Rəngi necə gözəldir. Tam korrektor rəngi. Yəni o oranjevılığı, o bronzer rəngi yoxdur. Sırf o soyuq tonlu korrektor rəngi qızlar. Bundan bir tık gözümün altı. Görün. Qapatıcılığa bax bir dənə. Nigar İbrahimova ölkəmizə Crowline'ı gətirib və bizi Crowline-la tanış edib. Buradan Nigar İbrahimovaya sonsuz təşəkkürlərimi bildirirəm. İndi əlimdəkindən bir tık alıb. Bu əslində etməməliyəm ha. Yəni bunu sadəcə sizə göstərmək üçün. Çünki mən digər korrektordan artıq etmişdim. Demək qızlar, bildiyiniz bütün bronzerləri unudun. Tanış edirəm ki, sadəcə bir dənə belə tık keçməyiniz yetərlidir. Hələ bu belədir. Tam bir zaqar dərilər üçün bronzer rəngidir. Bildiyiniz bütün highlighterları unudun. Qızlar, bir balaca götürmüşdüm. Oy! Qızlar, bir balaca götürmüşdüm. Oy! Bu da o brilliant tozu dediyiniz axtardıq. Qızlar, və makyajımın son halı budur. Əlimdə olan çox az məhsulla sadə və möhtəşəm bir qapatıcı makyaj etdim. Bugün bütün kosmetikalarım yalnızca tək marka Crowline oldu. Crowline'a sonsuz təşəkkürümü bildirirəm.